başlarınıza, əməmlərinizə xeyir gələcək, həyatlarınız nurlu olsun, dövlətlərimiz, anlarımız bərəkət olsun. Keçin yerinizə. Şahım, yerinə. Bu görüntülər 124 nömrəli məktəbdə qeydə alınıb. Məktəbin direktoru Adil Əliyev tarixi şəxsiyyətin obrazında şagirdlərin qarşısına çıxıb. Görüntülər ictimaiyyət tərəfindən birmənalı qarşılanmayıb. Direktor məsələ ilə bağlı Baku TV-yə açıqlama verdi. 10-cu C sinif uşaqları məktəbdə ən zəif sinifdir. Çox zəif sinifdən. Gəldim onlarla danışan, dedilər ki, adım mənim belə bir səhnə dedim, nəcüs dedilər ki, belə-belə. Mən onlarla razılaşdım ki, bəli, siz xanlıqların gedin, formalarını tapın, geyinin. Mən də özümə bir rol seçib taparam. Bunun, mənim o rolun götürməsində əsas məqsəd, kinoya baxıram mən, tarixi kinolara həddindən artıq çox baxıram. Təxribat məqsəd ondan açıq göstərilir ki, istənilən saytə ötürülən, yalnız orada aşağıda gedən idmançıların yarışından, xoruz döyüşməsindən, yumurta döyüşməsindən, tonqal qarışmasından, at üzərində Azərbaycan bayrağının yerlənməsi heç biri verilmir. Yalnız mənim şəkillərim verilir, istənilən anda, istənilən nöqtədə. Mən bunu belə başa düşürəm ki, bu mənə hələ belə edilməyib, məqsədli edilib və məqsəd daşınıb. Amma bütün məktəb səhər gələndən, Adil müəllim, biz sənin arxandayıq. Biz sənin arxandayıq. Kətdən 10-15 adam gəlib. Adil müəllim, narahat olma. 3 C-nin valideynləri gəlib 32 nəfər. Adil müəllim arxandayıq. Planlaşdıram, davam edəcəm. Turşuzbanın ataban. Eləcəm. Bizim tarixi kinolarımızdan rollar qoyduracam. Və hətta bunu biraz genişləndirəcəm. Allah qoysa sizin özünüzü də çəklişə dəvət edəcəm. İnsanlarımız olarsa, biz İsrail'de olup keçirdik. Japonya'da, Amerika'da. Hal-hazırda bütün Avropa bizdən asıllığa keçir. Əminəm ki, qısa müddətdə biz hər bir inkişaf eləmiş, istəyir Yaponiyası, Amerikanı vurub keçib keçəcəyik.